Ağrıdan bir dana odur ki, o dəfn olundan sonra mənim ailəm qala bilmədi, yaşı, dözə bilmədi. Anası dözə bilmədi. Ha, o mən o yandıran tökən bir dənə mən oldum. O mənim ailəm o qədər məni yandırıb tökür. O inanırsan Allahın bildiyi inandırsa keçmən öləydim, o ölməydi. Anası necə o qədər yaşı da yox idi, cavan idi. Saat 12-də bir 10 dəqiqə işləyirdi. Mənə dedi ata, dedi nədir? Namaz qılan idi, ibadət edən idi. Quranı var idi. Dedi ata, Qədir surətinin namazını qılıbsan? Dedim mənim, mən onu bilmirəm axı. Dedi yox, Qədir surətinin namazını qıl. Dedim mən bilmirəm bunu. Dedi gecə saat 2-yə qalmış o namazı qıl. Həmin günü mən getdim oğlum yaralı idi Mişildə. O bursa oğlunu. Hə, o getdim onun yanına. Könüllü getdim müharibəyə. Valla ikinci oğlum öz könlüyünə getdi. O mənə halallıq verir, mən döyüşə gedirəm. Dedi nə halallıq? Dedi mən imişliyini keçmişəm. Telefonda dedi mənə.